Binəqədi rayon polis idarəsinin 5-ci polis bölməsinin əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat nəticəsində cari ilin oktyabr ayında qeydə alınan soyğunçuluq hadisəsini törədən şəxs saxlanılıb. Əməliyyat zamanı soyğunçuluq etməkdə şübhəli bilinən Elman Verdiyev tutularaq polis bölməsinə gətirilib. Əvvəllər məhkumluğum olub avtoavariyayla əlaqədar. Təxmini 2 ay bundan öncə 7-ci mikrorayonda bir qadının boynunda sep gördüm və onu götürüb qaçmışam. Həmin sepi Moskvan bir malında 400 manata satdım. Elman Verdiyev barəsində 5-ci polis bölməsində toplanan materialları Binəqədi rayon polis idarəsinin istintak şöbəsinə göndərilib. Onun barəsində cinayət məcəlləsinin müvafiq maddəsi ilə cinayət işi başlanılıb, araşdırmalar davam etdirilir. Saxlanılan şəxsin əməllərindən zərər çəkən başqa vətəndaşlar varsa, bu barədə ərazi polis idarə, şöbə və bölmələrinə, habelə Daxili İşlər Nazirliyinin 102 zəng mərkəzinə məlumat verə bilərlər.